Çətindir mənimlə birgə yaşamaq. Bəzən gözlərimdə dəyişir aləm. Mənimlə ömür gün yoldaşı olmaq biraz da çətindir, başa düşürəm. Nə duman çəkilir başından nə çən. Tufanlı, boranlı dağam mən. Nəyəm? Nə bilim, dünyada mən öz əlimdən bəlkə də birinci şikayətçiyəm. Məndə bir mən də var, məndən bir xəbər. Nə işidər məni, nə sayar məni. Yer var ki, o məni hörmətsiz eylər. Yer də var, şöhrətə çatdırar məni. Bir qəmi bir ürək gəzdirə bilər. 100 ürək qəmi var bu bir sinəmdə. Mən yerdən göylərə baxsam da əgər, göy ürəyimdədir. Yer ürəyimdə. Bir insan olsaydım, nə idi dərdim? Yaşardım hər fəsil bir paltar giyib. Evimdə çay içib, çörək də yeyib, bir insan qəmini çəkə bilərdim. Sinəmdə xalqların bədbəxt taleyi. Bəzən bir aldanmış qadın giləyi, bəzən bir torpağın batan çeşməsi, bəzən bir üssüzün üzə düşməsi. Könlümün yayını çəkib qırırlar, səndən diqqətmi yayındırırlar. Elə ki tutuldum, gözlə bir qədər. Biraz qayğı keş ol, sən ana kimi. Yağış yağan kimi açılır göylər. Mən də yağmalıyam yağana kimi.